Biz ümumiyyətcə bu yeni dövrdə xarici siyasət istiqamətində yeni üfüqlər açmalıyıq. Əgər əvvəlki dövrdə bizim xarici siyasətimizin əsas istiqaməti Azərbaycan-Ermənistan münaqişəsinin həlli idisə, bugün artıq bu məsələ gündəlikdə demək olar ki, durmur. Ona görə xarici siyasətimizin yeni istiqamətləri üstünlük təşkil etməlidir. Biz dünyanı narahat edən problemlərin həllində daha fəal olacağıq. O cümlədən iqlim dəyişikliyi ilə əlaqədar, nəzərə alsaq ki, COP29-un ev sahibi və sədri olacağıq. Eyni zamanda dünyada islamofobiya qarşı mübarizədə ön sıralarda olmalıyıq. Neokolonializma qarşı mübarizə aparan ölkələrin yanında olmalıyıq. Neokolonializmi və o eybəcər tarixdən qalan amili tamamilə yer üzündən silmək üçün öz dəstəyimizi göstəririk və göstərəcəyik. Bunu neokolonializmin başında duranlar da bilsinlər ki, onlar əbəs yerə bizimlə soyuq savaşa çıxıblar. Biz geridə qalmayacağıq, biz heç vaxt müdafiə mövqeyində olmamışıq, bizə qarşı atılan addımlara adekvat addım atacağıq və bizə qarşı məkirli planlar hazırlayanlar əminəm ki, peşman olacaqlar.